Sumqayıtda 20 gün əvvəl itkin düşmüş 81 yaşlı kişinin boğularaq öldürüldüyü məlum olub. Hadisə şəhərin 21-ci mikrorayon Məsəti Gəncəvi küçəsindəki fərdi yaşayış evlərinin birində qeyd alınıb. Məlumata görə evində ölü tapılan Nadir Rızayev bu mənzildə tək yaşadığı bildirilir. Qeyd edim ki, tanışı tərəfindən elə bu mənzildə də boğularaq öldürülüb. Sumqayıt şəhər polis idarəsinin 1-ci polis bölməsinə avqustun 14-də 81 yaşlı Nadir Rızayevin Sumqayıt şəhərində yaşadığı evdən çıxaraq bir daha geri qayıtmaması barədə müraciət daxil olub. Polis əməkdaşları tərəfindən onun yerinin müəyyən olunub tapılması istiqamətində zərurə əməliyyat axtarış tədbirlərinə başlanılıb. Ötən gün isə axşam saatlarında Nadir Rızayevin üzərində zorakılıq əlamətləri olan meydinin həmin evin həyətində basdırılmış vəziyyətdə tapılması ilə əlaqədar şəhər polis və prokuror orqanlarının əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilib. İstintaq əməliyyat tədbirləri ilə Sumqayıt şəhər sakini, əvvəllər məhkum olunan Samir Abbasovun Nadir Rızayevi qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən olunub. Samir Abbasov polis əməkdaşları tərəfindən tutularaq istintağa təhvil verilib. Mən bunu yaxşıram, tanıyıram. Bu qonşudur, çalıb verir, geri belə deyib gəlirlər. Bura Nadir girmə hara gedir? Girmə o qurublara nə gedirsən sonra? Ora çıxıb çəkib çöz kəsir. Mağarada gedir, gəlir, geri gəlir, geri gəlir. Bura tanıyıram, bura salam verir, tanıyıram, çıxıb tanıyıram. Orada bir xəbərim yoxdur. Burada nə olub? Saxla gedəm nə olubdur? Gedir, bir də kişi ölübdür. Kişini boğub öldürüb. Ha, boğulubdur. Qonşumuz idi. Və çox da yaxşı tanımırdım, amma burada tək yaşayan kişi idi. Görürdün, rastlaşırdın tez-tez? Bəli, görəndə salam verirdim. Qoca kişi burada əvvəllər market işləyirdi. Faktla əlaqədar Sumqayıt şəhər prokurorluğunda cinayət məcəlləsinin 120-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.